Manaf Ağayev Xəzər TV-nin qara siyahısına düşmə xəbərinə münasibət bildirib. Biqaz Lentaza istinadən xəbər verir ki, ifaçı qərarla razı olduğunu bildirib. Murad bəyin özünə həm də sənətinə böyük hörmətim var. O belə məsləhət bilirsə, belə də olsun. Ona dünya boyda hörmətim var. Hər şey daxil verilişində baş verənlərdən isə mənim heç bir günahım yoxdur. Qeyd edək ki, Xəzər TV-yə yeni rəhbər təyin olunmuş Murad Dadaşov kanalın efir siyasətinə bir sıra dəyişikliklər etməyə qərar verib. O, Xəzərin efirinin daim qonaqları olan Şəbnəm Tovuzlu, Manaf Ağayev, Mətanət Əsədova, Damla kimi müğənnilərin ekrana çıxmasına qadağa qoyub.